Prezident İlham Əliyevin koronavirus pandemiyasının Azərbaycanda geniş yayılmasının qarşısını alınması istiqamətində gördüyü tədbirlər, verdiyi qərar və göstərişlər vətəndaşlar tərəfindən razılıq və rəğbətlə qarşılanır. Bu istiqamətdə göstərdiyi diqqət və qayğıya görə respublikanın müxtəlif bölgələrindən dövlət başçısının unvanına minnətdarlıq məktubları gəlməkdə davam edir. Əziz prezidentimiz Gadir bilən Azərbaycan sizin gördüyünüz işlərin dəyərini çox yaxşı başa düşür və hər zaman sizə güvənir. Hər bir gözəl işinizə görə çox sağ olun. İndiki ağır günlərdə xalqımızı düşündüyünüzə, ona dəstək olduğunuzsa və onun qayğısında qaldığınızsa görə sizə dərin minnətdarlığımı bildirirəm. Qürur duyur, fəxr edirəm ki, sizin kimi dövlət başçımız var. Bu fikirlər Mingəçevir şəhər sakini Gülşən Namazovanın dövlət başçısına ünvanladığı təşəkkür məktubunda əksini tapır. Gəncə şəhər sakini Cəmalə Haciyeva isə öz məktubunda belə yazır: Dünyada geniş yayılan koronavirus pandemiyası Azərbaycana da öz təsirini göstərib. Sizin müdrik və uzaqgörən siyasətinizin nəticəsində ölkəmizdə pandemiyanın təsirinin azaldılması və miqyasının məhdudlaşdırılması istiqamətində mühüm addımlar atılıb. Dövlətimiz bütün imkanlarını epidemiyanın yayılmasının qarşısının alınmasına və fəsadların aradan qaldırılmasına yönəltdi. Bütün bunlar sübut edir ki, yürütdüyünüz siyasətin mərkəzində Azərbaycan vətəndaşı və onun rifahı dayanır. Dövlət başçımıza öz məktubunda minnətdarlıq bildirən Füzuli rayon Mərdinli kəndinin sakini Ruhiya İmanova isə pandemiyadan əziyyət çəkən ölkələrlə müqayisədə qalıblar sırasında olmağımızı dövlət başçımızın uzaqgörən siyasəti ilə əlaqələndirdi. Koronavirusun ölkəmizdə yayılmasının qarşısında alınması istiqamətində sizin addığınız addımlar, əhalinin sağlamlığının qorunması üçün gördüyünüz işlər Azərbaycan vətəndaşları, o cümlədən Füzuli rayonunun təhsil işçiləri tərəfindən böyük rəğbətlə qarşılanır. Daha bir məktubda Gəncə şəhər sakini Sənan Haciyev yazır. Gəncə Regional Mədəniyyət İdarəsinin kollektivi, şəhərin bütün mədəniyyət və incəsənət dişçiləri dünyanı cənginə alan dəhşətli koronavirus infeksiyasının Respublikamızda təsirinin azaldılması və miqyasının məhdudlaşdırılması istiqamətindəki müdrük və uzaqgörən siyasətinizi birmənalı şəkildə müsbət qiymətləndirirlər. Bakı sakini Rəhman Cəbiyev məktubunda bildirir: "Möhtərəm cənab prezident, Azərbaycanın hər bir vətəndaşının sağlamlığının və təhlükəsizliyinin qorunması istiqamətində həyata keçirilən tədbirlər, xüsusi karantin rejimi müddətində sahibkarlara, az təminatlı ailələrə və işsizlərə yardım edilməsi sizin xalqımıza diqqət və qayğınızın nəticəsidir." İnanırıq ki, tək olan Allahın köməyi ilə və sizin uğurlu siyasətinizin nəticəsində nail olunan ümumxalq birliyi sayəsində xalqımız bu pandemiya bəlasından tezliklə qurtulacaq. Gəncə sakini Xalidə Ağayeva da dövlətin əhaliyə etdiyi düzəşlərə görə minnətdarlıq bildirir. Möhtərəm cənab prezident, dünyada pandemiya ilə bağlı vəziyyət hər keçən gündəyişir və sizin rəhbərliyinizlə ölkəmizdə buna çevik reaksiya verilir. Dövlətimiz tərəfindən əhaliyə maddi dəstək göstərilir, xalqın həyat şəraiti, rifahı, sosial vəziyyəti diqqətdə saxlanılır. Bir vətəndaş olaraq xalqımıza yüksək qayğı göstərdiyinizə görə sizə təşəkkür edirəm. Daha bir Gəncə sakini məktubunda yazır. Hörmətli cənab prezident, hazırda biz doğrudan da çətin günlər yaşayırıq. Dünyanı bürümüş koronavirus hər birimizi diqqətli olmağa vadar edir. Evdə qalmaq, evdən çıxmamaq bu virustan qorunmaq üçün ən düzgün yoldur. Evdə qaldığımız müddətdə zəruri ərzaq məhsullarına olan tələbatımızın ödənilməsi üçün dövlətimiz tərəfindən tədbirlər görülüb. Bu onu göstərir ki, dövlətimiz atdığı bütün addımları ölçüb-biçir, vətəndaşının qayğısını çəkir və onun üçün hər bir şəraiti təmin edir. Vətəndaşlarımız da dövlətin qoyduğu qaydalara hörmətlə yanaşmalıdılar. Qərarlara əməl etmək onların özlərinin virustan qorunması demək idi. Zümrüd İbrahimova, A TV xəbər.